Bakıda yaşlıların işgəncələrə məruz qaldığı iddia olunan Sevgievi qadın və uşaq sığınacağı müvəqqəti olaraq bağlanıb. Modern.az-ın məlumatına görə, qalmaqallı olayla gündəmə gələn sığınacaqdakı uşaqlar ailə üzvlərinə və yaxınlarına təhvil verilib. Uşaqların hər biri valideynlərinə təhvil verilib araşdırma gedir. Araşdırma bitdikdən sonra bir həftə ərzində az yaşlıların sığınacağa qaytarılması nəzərdə tutulur. Sığınacağın sahibi Könül Qasımovanın atası Ağdam rayon icra hakimiyyəti başçısının sabiq birinci muavini Zülfü Qasımov deyib. Onun sözlərinə görə, sığınacaqda uşaqların saçlarının kəsilərək spirt tökülməsi iddiaları yanlışdır və deyil Bilənlər öz təsdiqini tapmayıb. Qeyd edək ki, Sabunçu rayonu Bakı Xanov qəsəbəsində yerləşən sığınacaqda 10 may 2022-ci il tarixində keçirilmiş monitoring zamanı uşaqlara işgəncə verilməsi faktları üzə çıxıb. Hadisə ilə əlaqədar prokurorluq tərəfindən cinayət işi açılıb araşdırma aparılır. Hadisənin baş verdiyi Sevgievi qadın və uşaq sığınacağının sahibi Könül Qasımovadır.